Rusiyada səfərbərliyə qarşı müddətsiz etiraz aksiyalarının keçiriləcəyi elan edildi. Etiraz aksiyalarının təşkilatçısı Vesna Gənclər Hərəkatıdır. Hərəkat üzvləri insanları sentyabrın 21-də Moskva vaxtı ilə saat 19:00-da yaşadıkları şəhərlərin mərkəzində toplaşmağa çağırıb. Onlar aksiyanı məzarlaşmağa yox adlandırıblar. Qeyd edək ki, Vesna Gənc Demokratik Hərəkatı 2003-cü ildə Sankt-Peterburqda Gənc Yavlıka, Abarona və Solidarnost Gənclər Hərəkatının birləşməsi nəticəsində yaradılıb. Eyni zamanda Rusiya Partizanları Hərəkatının lideri İlya Panomaryov hərbi komissarlıqları yandırmağa çağırıb. Panomaryov bildirib ki, bundan sonra hərbi komissarlıqlar, təbliğat məntəqələri və Rusiya Müdafiə Nazirliyinin tabeliyində olan digər qurumlar partizanların əsas hədəfinə çevrilir. Qeyd edək ki, bugün Rusiya Prezidenti Vladimir Putin qismən səfərbərlik elan edib və əlavə 300 min nəfərin orduya çağırılacağını bildirib.